Neftçala rayonunda ev heyvanları arasında profilaktik peyvəndləmə tədbirləri və diagnostik müayinələr davam etdirilir. Rayon Baytarlıq İdarəsi tərəfindən yerlərdə 12 sahə baytarlıq məntəqəsi yaradılıb və bu ilin 10 ayı ərzində rayonun 48 kənd, 3 qəsəbə və 1 şəhərində heyvanlarda xəstəliklərə qarşı vaksinasiya aparılıb. Bütün bu işləri görmək üçün 24 baytar həkim ayrılıb. Qeyd edək ki, rayonda ümumi olaraq 250 min başa yaxın iri buynuzlu və xırda buynuzlu heyvan saxlanılır və artıq 34304 baş iri buynuzlu, 82476 baş xırda buynuzlu və 751 baş at qara yaraya qarşı peyvənd olunub. Bundan başqa 3000 baş heyvan quduzluğa qarşı vaksinasiyadan keçirilib. Nisbətən cavan olan 747 baş heyvansa revaksinasiya olunub. Tədbirlər çərçivəsində 12730 kvadrat metr ərazidə məcburi, 65295 kvadrat metr ərazidə isə profilaktik dezinfeksiya işləri aparılıb. Hazırda rayonda epizootik durum stabildir. Dövlətimiz tərəfindən ən vacib olan peyvəndlər bizə təmənnasız olaraq verilir. Biz də əhalimizə təmənnasız olaraq qulluq edirik. Əsasən, iri buynuzlu malqarada nodulyar dermatit, qara yara, dabaq, brüsiloza qarşı özünüz bilirsiniz ki, ən pis xəstəliklərdən biridir. Yəni, heyvandan insana keçən xəstəliklər yaratdığına görə, ona görə də dövlətimiz tərəfindən xüsusi qayğı göstərilir. Biz də həmin qayğını mütəmadi olaraq yerlərdə həyata keçiririk. Vaxtı-vaxtında peyvəndləri aparırıq. Ölkə xəbər